Salam. Ekranda gördüyünüz bu gözəllik Xırdalanda yerləşir. Xırdalanın tam mərkəzində. Baxın, bu kompleksdən gözəl bir düşmə, kupçalı mənzil sizə təqdim edəcəm. Video axıra qədər baxın. Özünüz əmin olacaqsınız ki, mənzil düşmədir. Demək, koridordan başladıq çəkilişə. 3 dənə ayrı-ayrı otağı var. Tam hazır vəziyyətdədir. Təmir superdir. İnsan özü üçün təmir eləyib. Təmirdən sonra heç yaşamayıb. Sadəcə ehtiyac var deyə mənzilini satır. Mətbəx hissəsini görürsünüz. Mətbəxin öz müstəqil pəncərəsi. Otaqları göstərim bir-bir sizə. Otaqlar normal ölçüdədir. Ümumiyyətlə, obşi 3 otaqlı olsa da böyük bir kvadraturaya sahib deyil. Əlbəttə ki, böyük bir kvadratura olsa qiymət də belə olmazdı və siz də bunu ala bilməzdiniz. Amma indi bu 3 otaqlıdır. Bütün otaqların öz müstəqil pəncərəsi var. Təmir gördüyünüz kimi əsl şikarlı sözü əsl bu videoya yaraşır. Şikarlı təmiri var. 3 otaqlı, kupçalı, hazır köç yaşa vəziyyətdə. Gətir mebel və yığ və yaşa. Bax, belə bir gözəl mənzildir. Həyətini də sizə göstərdim. Həyətini də özünüz gördünüz. 119 min manata kupçalı.